وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ إِلَّا رِجَالًا نُوحِي إِلَيْهِمْ فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِنْ كُنْتُمْ لَا تَعْلَمُونَ. Aziz ve değerli, hürmetli kardeşler, Allah-u Teala'dan istedik ki Allah-u Teala bizim meclisimize bereket versin ve hayırlı meclislerden etsin ve kıyamet günü lehimize hüccet olarak gelsin. Bildiğiniz gibi arkadaşlar, bu defa inşallah indiden sonra, bugün haftanın ikinci gündü ama bir deki dersimiz inşallah pazar günü olacak ve biz Allah'ın izniyle Kitab Edeb-ül Mufrad, Edeb-ül Mufrad diyen İmam Bukhari Rahimahullah'ın kitabı var. Ona başlayacağı ve gücümüz çatan kadar o kitabı çalışacak ki kurtaraq, okuyan. Bildiğiniz gibi İmam Bukhari Rahimahullah'ın Edeb-ül Mufrad dediği kitabı var. Edeb-ül Mufrad kitabı odur ki orada toplayan hadisleri demiyorlar ki hangisi bütünlükle edeble bağlıdır. İnsanın ahlakıyla, edebiyle bağlıdır. Valideynlerine karşı, Rabbine karşı, Peygamberimiz sallallahu aleyhi ve selleme karşı ve bütün insanlara olan ahlak, edeble bağlı olan kitaptır. Ve İmam Bukhari rahimahullah bu kitabı cem edip ve bildiğiniz gibi burada yani öz kitabında Bukhari'nin Sahih Bukhari kitabında da yani edeb kitabı ayrı husus olarak edeb kitabına yer verip lakin oyla bu kitabın arasında fark oldu ki oradaki hadisler hamısı sahih hadisler. Ama Edeb-ül Mufrad kitabında olan hadisler ise onların ekseriyeti sahihtir ama aralarında zayıf hadisler de zikir olmuyor. Çünkü bildiğiniz gibi edeb, erkan, ahlak Müslümanın hayatında önemli meselelerden biridir. Müslüman daima ahlakının sağlam olması için, ahlaklı olması için çalışmalıdır. Ve İmam Bukhari rahimahullah da bu babdan hususi olarak bu kitabı yazdı. İki, ne üçün İmam Bukhari rahmetullah bu kitabı Edeb-ül Mufrad adlandırdı? İki, adlandırmanın sebebi odur ki Bukhari kitabında, Sahih Bukhari kitabında birçok meselelere toplanıyor. Yalnız bir mevzudan ibaret değil ders, yani hadisler. Ama Edeb-ül Mufrad kitabında ise yalnız edeb, ahlak hadislerine toplanıyor ve onları cem ediyor. Ve onun Bukhari'nin öz kitabının içerisinde edeb kitabı adlandırdığı kitabla bu kitabın arasında fark odur ki bu kitabda 644 hadis var, yani fesil var. 644 fesil var. Ama Sahih Bukhari'de ise 128 fesil var. Ve hemçinin de bu Edeb-ül Mufrad kitabında hadislerin sayı 1322 adettir. 1322 adet. Ama Bukhari'deki geçen, Bukhari'de yazdığı Edeb kitabında ise 256 hadis var. Ve hemçinin de bunun Edeb-ül Mufrad'ın Bukhari'den farkı odur ki buradaki hadislerin Bukhari'deki hadisler tamamıyla nedir? Sahihtir. Ama bu kitabda cem ettiği hadisler ekseriyeti sahihtir ve içerisinde zayıf hadisleri de zikredir. Ve İmam Bukhari rahimahullah yani bu kitabı ayırmakta, bu kitaba önem vermekte maksadı o ki yalnız bu baba yani
Edeb-ül Mufrad adı vermekte məqsəd odur ki, müsəlman ədəb, əxlaq mövzusunda geniş məlumat əldə etsin. Yəni, geniş bir əxlaqın, əxlaq dəyərlərini öyrənsin. Bildiyiniz kimi, əxlaq mövzusu İslamda böyük yer tutur və böyük yer daşıyır. Və Peyğəmbərimiz s.ə.v. deyir ki, Ədnəkum minni mənzilətən yevməl qiyamə həsinikum əxlaqın. İqamət günü sizlərdən mənə ən yaxın olan əxlaqı gözəl olanlardır. Və digər hədisdə deyir ki, innəmə bu'idtu li utəmmimən əxlaq. Deyir ki, yalnız mən əxlaqları tamamlamaq üçün göndərəm. Və həmçinin digər hədisdə deyir ki, Peyğəmbərimiz s.ə.v. Ə'adam və yudxilul cənnətə təqvallah və husn xulq. İnsanı ən çox cənnətə salan Allah qorxusu və gözəl əxlaqdır. Və buna görə də biz bu kitabı seçdik və isə yəni oraya gəldik ki, bu kitabı inşallah gücümüz çatan tərzdə bunu oxuyacaq. Yəni oxuma qaydamız necədir, qardaşlar? Biz hədisləri oxuyacaq, Ədəb-ül Mufradda keçən hədisləri oxuyacaq və orada nəsə qaydalar, əlavə şərhə ehtiyac varsa onu şərh edəcəyik, bir də hədislərdən götürülən faydaları zikr edəcəyik. Hədislər nəyə dəlalət edir? Bunu ilm əhli bunu yazanda deyir ki, fəvaid minəl hədis, hədisdən götürülən faydalar və yaxud da bunu adlandırır fiqhül hədis, hədisdən götürülən fikr məsələlər. Və buna görə də Allah-u Teala'dan istəyir ki, Allah-u Teala bizim bu dərsimizə bərəkət versin. Bu dərsdən geniş şəkildə faydalanmağa nəsib etsin və qiyamət günündə ehimizə hüccət eləsin və çalışaq ki, öyrənək, yəni qulaq asaq, öyrənək və əməl edək. Çünki müsəlmanların bugün əxlaq mövzusuna ehtiyacı daha çoxdur. Çünki əxlaq olarsa, o toplumda əxlaq olarsa, o toplumda bərəkət olar. Allahın o topluma Allah-u Teala bərəkət verər və güzaranı yaxşı olar. Amma o toplumda ki, əxlaq yoxdursa, əxlaqdan kənardırlarsa, orada birlik olmur, bərabərlik olmur. Və İmam Buxari rəhməhullah birinci fəsli uca Allahın kəlamı ilə başlayır və bu ayəti getirir. وَوَصَّيْنَ الْاِنْسَانَ بِوَالِدَيْهِ حُسْنَ Biz İnsana valideynlərinə yaxşılıq etməyi əmr etdik. Valideynlərinlə yaxşı davranmayı əmr etdik. Onlara qayğı göstərməyi əmr etdik. Bu ayətlə başlayıram. İmam Buxari rəhməhullah və valideynlərə yaxşılıq dedikdə, qardaşlar, bütün yaxşılıqlar gəsl olur. Amma nəyin yaxşı olub, olmadığı, olmamağı hər hansı bir əməlin, sözün yaxşı olub olmamağı bunu haradan bilirik? Orfa qayıdırıq. Adətimizə qayıdırıq. O şeylər ki, adətimizdə yaxşı sayılır, gözəl sayılır və yaxud da gözəl əməl sayılır, bunlar bütün gözəl əməlləri valideynlərimizə qarşı edirik. Onların xidmətində, yəni bütün o yaxşılıqları göstərir. Yaxşılığın dediyimiz kimi ölçüsü urfa qayıdılır. Urfda nə, hansı əməl yaxşı sayılırsa, gözəl sayılırsa, bu əməl gözəldir. Adətimizə görə hansı əməl boşa gəlməzdirsə, gözəl əməl sayılmırsa, düzgün əməl sayılmırsa, bu əməl doğru əməl sayılmır. Və Allah Teala bu ayətdə bizlərə bildirir ki, وَصَّيْنَ الْاِنْسَانَ بِوَالِدَيْهِ حُسْنًا Biz insana ata anası ilə gözəl davranmağa əmr etdik. İmam Buxari rəhməhullah birinci fəsli bu ayətlə başlayır və valideynlərlə bağlı hədisləri zikr edir. Bu da ona dəlalət edir ki, həqiqətən də müsəlmanın həyatında valideynlərə xidmət eləmək, onların xidmətində durmaq, onlara yaxşılıq etmək İslamın əsaslarından. Və buna görə də İmam Buxari rəhməhullah
İlk fesli bundan koyuyor. Ebu Amr Eşşeybani deyir ki, Ebu Amr Eşşeybani Ali ile Abdullah bin Mesud radiyallahu anh'ın evini gösterip dedi. Kimin evini gösterdi? Abdullah bin Mesud'un evini gösterip dedi. Bu evin sahibi bize belə rivayet etti. Mən Peygamber'e sallallahu aleyhi ve sellem'e dedim. Allah'ın en çok hoşuna geldiği veyahut da Allah'ın en çok hoşuna gelen əməl, yaxşı əməl hansıdır? O buyurdu, vaxtında kılınan namaz. Mən dedim, sonra hansıdır? O buyurdu, sonra valideynlərin qayğısına qalmaqdır. Mən dedim, bəs sonra hansıdır? O buyurdu, sonra Allah yolunda cihad etməkdir. Hədisi rivayet edən deyir ki, o mənə bunları söylədi. Əgər soruşsaydım, yəni əlavə etsəydim gözəl əməllər haqqında, Allaha sevimli olan əməllər haqqında yenə soruşsaydım, yenə əlavə edərdi. Yəni bu o deməkdir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu hədisdə 3 dənə gözəl əməldən xəbər verir. Vaxtında qılınan namaz, valideynlərin qayğısına qalmaq və Allah yolunda cihad etmək. Bu o mənaya gəlmir ki, yəni gözəl əməllər sadəcə bu 3 dənədir. Yəni sahabə rivayet edən hədisi deyir ki, əgər artırsaydım suallarımı, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yenə xəbər verərdi. Bu hədis səhihdir. Və ikinci Abdullah ibn Omar radiyallahu anhu demişdir, Rabbin razılığı valideynin razılığına görə, gəzəbi də valideynin gəzəbinə görədir. Bu Omar, Abdullah ibn Omar'ın əsəridir, yəni onun yəni sözüdür. Deyir ki, Rabbin razılığı valideynin razılığına görə, gəzəbi də valideynin gəzəbinə görədir. Bu əsər də nə dərəcə olaraq Həsən dərəcəsindədir. Yəni əməl olunan dərəcədədir. İkinci, yəni biz sadəcə hədisləri oxuyacaq, sonra hədislərin götürən faydaları zikr edəcək sonunda. Və ikinci fəsildə İmam Buxari rəhməhullah başlıq olaraq deyir ki, ananın qayğısına qalmaq, yəni anaya yaxşılıq etmək fəslini zikr edir bizlərə. Bəhz İbn Hakim atasından, o da babasından rivayət edir ki, mən Peyğəmbərdən sallallahu aleyhi ve sellemə soruşdum, ey Allahın elçisi, ən çox kimə qayğı göstərilməlidir? Ən çox kimə qayğı göstərilməlidir? Kimə yaxşılıq edilməlidir? Dedi anana, yenə soruşdum, ən çox kimə qayğı göstərilməlidir? Dedi anana, yenə soruşdum, ən çox kimə qayğı göstərilməlidir? Dedi anana, yenə soruşdum, ən çox kimə qayğı göstərilməlidir? Dedi atana, sonra da ən yaxın və ən yaxın olana. Bu hədis bizə öyrədir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən soruşduqda ki, insan ən çox qayğı, yaxşılıq kimə etməlidir? Və bizlərə bildirir ki, anana. Çünki ana, ananın dərəcəsi, mərtəbəsi atanın dərəcəsindən, mərtəbəsindən yüksəkdir. Çünki ana çəkdiyi əziyyəti, məşəqqəti ata çəkmir. Və yaxud da ananın məşəqqəti atanın məşəqqətindən fərqli olaraq çox ağırdır. Və buna görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu hədisdə bizlərə bildirir ki, ananın qayğısına qayğısına qalmaq atanın qayğısına qalmaqdan daha xeyirlidir. Əgər ata ilə ananın sözləri üst-üstə gələrsə, yəni bir məsələdə ata da sənə deyir belə et və ana deyir ki belə et. O zaman kimin sözünü üstün götürür? Bu hədisə görə ananın sözünü üstün götürür. Yəni ilk tabi olduğumuz söz ananın sözü olur. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu hədisdə bizlərə bildirir ki,
Yani insan en çok anasının kaygısına kalmalıdır. Anasına yaxşılık etmelidir. Sonra İbn Abbas radiyallahu anh'dan gelen bir eserde, İbn Abbas'ın eseridir bu, hadis değil. Eserle hadisin arasında kardeşler fark oldu ki, hadis Peygamberimiz sallallahu aleyhi ve sellem'in sözüdür. Ama esere geldikte ise eser sahabenin fikridir. Sahabenin sözüdür. İbn Abbas radiyallahu anh'u deyir ki, rivayet edir ki bir kişi onun yanına gelip dedi. İbn Abbas'ın yanına bir kişi gelir ve soruşur. Ben bir kadına elçi gönderdim. O ise bana ele gelmekten imtina etti. Razılaşmadı. Lakin başka birisi o elçi gönderdi. Yani başka birisi diğer o kadına elçi gönderir ve kadın onunla evlenmeyine razılık verir. Ben de deyir ki bunu eşittikçe kıskandım. Aski İbn Abbas radıyallahu anh'dan soruşan kes deyir ki bunu eşittikçe bilende ki kadın bana razılık vermedi. Ona razılık verdi ve ben kıskandım ve kadını öldürdüm. Ve sonra İbn Abbas'ın yanına İbn Abbas'tan soruşur ki hergah tövbe etsem kabul olar mı? Yani bu emel etmişim, büyük bir emel etmişim, günah etmişim. Tövbe etsem kabul olar mı? İbn Abbas radıyallahu anh soruştu. Anan sağdır mı? Hemen kişiye ne diye? Deyir ki anan sağdır mı? O hayır diye cevap verdi. İbn Abbas radıyallahu anh dedi Allah'a tövbe et ve bacardığın kadar ona yakınlaş. Görende ki anası sağ değil, o zaman dedi ki Allah'a tövbe et ve bacardığın kadar Allah'a yakınlaş. Yani ibadetini artır. İstiğfarını çoxalt. Yaxşı əməlləri, xeyir əməlləri artır. Sonra Əta İbn Yasar deyir ki, yəni İbn Abbas'ın yanına gəldikdə, bu kişi bu sualı verdikdə və İbn Abbas'ın da cavabı belə olduqda, Əta İbn Yasar deyir ki, mən gedib İbn Abbas'dan soruşdum, nə üçün ondan anasının sağ olub olmadığını öyrən, yəni soruşdum. Nəyə görə İbn Abbas'dan anasının sağ olup olmadığını soruştum. İbn Abbas neye göre ona anasını soruşup böyle bir sual verir. İbn Abbas o zaman deyir ki çünkü ben Allah'ın yanında ana kaygısını çekmekten daha yakın bir emel bilmirəm. Yani İbn Abbas'ın cevabı ona göre olur ki deyir ki Allah katında yani günah ettikte Allah'a en yakın günahların bağışlanması için en yakın emel ananın kaygısına kalmadan başka bir emel tanımıram. Bu da onu gösterir ki hakikaten de ananın kaygısına kalmak büyük mükafattır. Ve günahlardan bağışlanma için büyük bir sebeptir. Ve İbn Abbas'ın bu yani eseri de sahihtir. Ve bu indiye kadar okuduğum hadislerden götürülen faydaları zikredirik. Birincisi odur ki vücubu birrül valideyn ve tahrimi ukubuhuma. Bu hadisler, zikredildiğim hadisler hamısı delalet edir ki valideynlere hizmet, valideynlere tabi olmak, onları gayrısına kalmak, onlara yaxşılık etmek ve onlara eks, yani onlara karşı çıkmak büyük günahdır. Ve bütün hadisler gösterir ki okuduğumuz validinlere vacib, yani hizmet etmeye, onların kaygısında kalmak nedir? Vacibdir. İkinci fayda odur ki, təqdim ridal ala ridal əb. Bu hadisler bize gösterir ki, insan ilk önce anasını razı salmalıdır. Atadan önce anasını razı salmalıdır. Bu hadisler bize bunu öğretir. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem hadiste 3 defa kimi tekrarladı? Ananın. Ananın kaygısına kalmağı tekrarladı. Bu da onu gösterir ki yani ananın anaya edilen yaxşılık daha yani daha üstündür. Çünkü dedi ki ananın üstün olmanın sebebi odur ki onun meşakkatı, çektiği meşakkat onun insanla ana bətnində yani taşınması, onu yedizdirmesi
Bu sebepten İslam dini ananın derecesini atadan yukarı tutur. Ve üçüncü fayda oldu ki el-hasse ala birrül akarib. İlki hadis bize, Peygamberimiz sallallahu aleyhi ve sellem bize hadisin sonunda ne dedi? Sonra en yakın ve yakın olanlara. Bu hadisler bize gösterir ki insan ana atasına yakışılı etmeli. Sonra kohumlarından kim yakındırsa onlara yakışılı etmeli. Yani kohumlarından en yakın olan uzak olandan birincidir. Yani ona yakışılık ondan daha birinci olmalıdır. Ve hemçini birrül yukarı bir insan der ki insana anaya olan yakışılık günahın bağışlanması için büyük bir sebep. Bunu nereden götürdü? İbn Abbas'ın eserinden. İbn Abbas radıyallahu anh ne dedi ki yani anadan başka yakışılık tanımıram günahın bağışlanması için. Buradan götürür ki anaya edilen yakışılık günahın bağışlanması için bütün ibadetlerden hayırlıdır. Ve hadis Peygamberimiz sallallahu aleyhi ve sellem soruştukta ki en hayırlı emeller hansıdır? Ve Peygamberimiz sallallahu aleyhi ve sellem cevabında ne dedi? Vaktinde kılınan namaz, ana ataya yakışılık ve Allah yolunda cihad etmek. Yani bildiğiniz gibi bu hadis yani bütün yakışılıkları hasır etmeyip yani sadece yakışılıklar bunlar değil. Elave yakışılıklar da var. Çünkü sahabe ne diyor? Eğer ben artırsaydım Peygamberimiz sallallahu aleyhi ve sellem yine de haber verirdi. Üçüncü fesil oldu ki atanın kaygısına kalmak. Abu Hureyre radıyallahu anh rivayet edir ki bir nefer peygamberden soruştu. Ey Allah'ın elçisi ben kime kaygı göstermeliyim? O dedi anana. Yine soruştular. Sonra kime? O dedi anana. Bir de soruştular. Sonra kime? O dedi anana. Dördüncü defa sonra kime soruştukta atana dedi. Bu hadisler nedir? Sahihtir. Abu Hureyre radıyallahu anh'dan rivayet edilir ki bir kişi Allah'ın peygamberinin yanına gelip dedi. Mene ne emir edirsen Peygamberimiz sallallahu aleyhi ve sellem cevabında dedi ki ananın kaygısına kal. Ananın kaygısına kal. O sualını tekrar etti. Peygamberimiz sallallahu aleyhi ve sellem ananın kaygısına kal dedi. O sualını tekrar etti. Peygamberimiz sallallahu aleyhi ve sellem ananın kaygısına kal dedi. O dördüncü defa sualını tekrar etti ve Peygamberimiz sallallahu aleyhi ve sellem ananın kaygısına kal dedi. O beşinci defa sualını tekrar etti ve Peygamberimiz sallallahu aleyhi ve sellem atanın kaygısına kal dedi. Bu rivayette Peygamberimiz olsun dört defa ananın kaygısına kal dedi. Beşinci defa ise atanın kaygısına kal. Bu hadis de sahihtir. Ve dördüncü fesilde oldu ki valideynler zulm ederse bile onların kaygısına kalmak. Valideynler eğer evlatlarına zulm ederlerse bile İmam Bukhari rahmetullah bu babı bu fesli koyur ki valideyn evlatlarına zulm ederse yine de onun itaatinden çıkmaz. Yine de onun kaygısına kalır. Yani onların zulm etmesi senin onlara karşı çıkmağına icazı verir. Çünkü Allah Teala Kur'an-ı Kerim'de bizlere bildirir ki eğer ata ana bilmediğim bir şeyi mene şerik koşmağa emrederlerse bu işte onlara itaat etme. Eğer Allah yani valideyn evlada Allah'a şerik koşmağa emrederse Allah Teala diyor ki bu işte onlara itaat etmeyin. Ve Allah'ın dünya işlerinde onlara itaat edin. Luqman suresi 15. ayetti. Ümumiyetle insan yani bu valideyn zulüm de ederse, ona eks de çıkarsa, onun hakkına girse de bile evladın üzerine düşen odur ki onun itaatinde dursun. Onun kaygısına kalsın, ona yakışılık etsin.
Bu hadisten götürülen faydalara geldikte ise vasiyetul umm selâfe merrat li da'fiha ve hacetiha ve hamliha. Bu hadisten götürülen fayda odur ki Peygamberimiz sallallahu aleyhi ve sellem ananı vasiyet elədi ki anaya 3 dəfə, digər rivayətdə 4 dəfə itaat etməyi buyurdu. Bunun da səbəbi odur ki ananın məşəqqəti, çətinliyi çox olduğuna görə Peygamberimiz sallallahu aleyhi ve sellem ananı üstü tutur. Ve diğer fayda oldu, ikinci fayda oldu ki el muqaddem fil birri alel eb bi thalatha derecat. Diyor ki ana ataya, ata bakımından ataya göre derecede 3 derece üstündür. Ata, ana atadan 3 derece nedir? Üstündür. Çünkü bunu biz nereden götürdük? Peygamberimiz sallallahu aleyhi ve sellem yani soruşuldukta 3 defa tekrar olarak bizlere ne deyir? Deyir ki ananın kayasına kal. Ve üçüncü fayda odur ki el-eb vel-um hakku bil-birr min gayrihime min el-akarib. Deyir ki yakınlardan, insanın yakınlarından en çok yaxşılık edilesi insanlar ana ile atadır. Doğumlarından, yakınlarından en çok qayğı göstəriləsi, yaxşılıq ediləsi insan kimdir? Ana atadır. Bu hədisin mətninə gəldikdə isə hədisi yəni zəif dərəcəsindədir, sənəd olaraq zəifdir. Amma məna olaraq, çünki bütün hədisləri biz oxuduq, məna olaraq hədis səhihdir. Məna olaraq hədis səhihdir ki, ananın qayğısına qalmaq və 3 dəfə ananın qayğısına qalmaq, 1 dəfə də atanın qayğısına qalmaq. İbn Abbas radiyallahu anh deyir ki, 4-cü fəsildə İbn Abbas radiyallahu anh deyir ki, savab qazanmaq üçün səhər-səhər müsəlman valideynlərinin hər ikisini sevindirən səhər sabah-sabah valideynlərin hər ikisini sevindirən elə bir müsəlman yoxdur ki, Allah ona cənnətdən iki qapı, əgər onlardan biri sağdırsa bir qapı açmasın. Əgər onlardan birinin qəzəbləndirsə, valideyn ondan razı qalmayınca Allah da ondan razı qalmaz. Soruşdular, valideynlər ona zülm edərsə belə, yəni valideynlər ona zülm etsələr belə, o valideynlər ona zülm etsələr belə dedi. Yəni valideynlər ona zülm etsələr belə insan valideyninə qarşı çıxmamalı. Ona olan yaxşılıqdan dayanmamalı. Və həmçinin bu hədisdən götürür, yəni bu hədisin dərəcəsində dediyi ki, zəifdir, amma hədis sənəd olaraq zəifdir, amma mətn olaraq hədis səhihdir, əməl olunur. Və 5-ci fəsildə isə valideynlərlə mülayim danışmaq. Fəsilin adı odur ki, valideynlərlə mülayim danışmaq. Teysələ İbn Məyyaz rəvayət edir ki, mən nəcdətlarla həmrə idim. Nəcdətlar, qardaşlar, Hurilərdən olan bir insanlar idi. Hurri qəbiləsindən olan bir insanlardı. Hurilər kimlərdi? Hurilər Peyğəmbərimiz sallallahu əleyhi və səlləm vaxtında Xavaricilərin olduğu bir yer idi. Xavaricilərin olduğu bir yer idi. Necə ki Ayşə radiyallahu anhədən gələn hədisdə birisi gəlib soruşur ki, Ayşə radiyallahu anhədən Mə bəlül haid təqdisum və lə təqdis salam. Gəlib Ayşə radiyallahu anhədən soruşur ki, o necə olur ki, heyizli qadın orucları qəza edir, yəni xəstə olan qadın orucları qəza edir, namazları qəza etmir. O zaman Ayşə radiyallahu anhədən cavab olaraq deyir ki, Əhururiyyətin ənti, deyirsən hurrilərdənsən mi? Yəni hurrilər xavaricilər idi. Çünki xavaricilər, onlar, yəni xəstə olan qadınlar da onlarda nədir? Orucu da namazda gəzəyir. Və deyir ki, Əhururiyyətin ənti, sən hurrilərdənsən, deyir, xeyr,
Sadece soruşuram. Yani burada da geçen, bu hadiste de geçen rivayette dedir ki ben necdatlardan idim. Yani onlarla hemre idim. Onların yanındaydım. Bir gün büyük günahlardan hesap ettiğim bir günahı işlettim. Çünkü o öyle bir günah işlemişti ki onu büyük günah saymıştı. Ve sonra bunu İbn-i Ömer radıyallahu anh'a dedim ki böyle bir günah etmişim. Ömer radıyallahu anh nedir onlar? Yani o günahlar nedir? Ettiğin günahları sor değil. Ben dedim falan filan işleri görmüşüm. O dedi bunlar ki büyük günahtan değil. Ömer radıyallahu anh'a İbn-i Ömer cevap verir ki bunlar ki büyük günahtan değil. Büyük günahlar 9'dur. Yani Ömer İbn Ömer böyle cevap verir. Diyor ki çünkü büyük günahlar nedir? 9'dur. Yani 9 edettir. Allah'a şerik koşmak, adam öldürmek, cihattan kaçmak, ismetli kadına böhtan atmak, selam yemek, yetimin malını yemek, mescitte günah işlemek, dini meshareye koymak, validenlerin üzerine olup onları ağlatmak. Sonra İbn Ömer radıyallahu anh der ki, sonra İbn Ömer radıyallahu anh bana dedi, cehennem odundan çekilip cennete girmek isteyirsen mi? Ben beli, vallahi ki isteyirim diye cevap verdim. O soruştu, validenlerin sağdır mı? Dedim ki, yalnız anam yanımdadır. O dedi, Allah'a and olsun ki, eğer onunla mülayim danışsan, çünkü bu hadis, bu fesrinin adı nedir? Validenlerle mülayim danışmak. Ömer radıyallahu anh ne diyor? Vallahi eğer onunla mülayim danışsan ve ona yemek, içmek versen, büyük günahlardan çekinsen mütlaka cennete gireceksin. Hadis sahihtir. Yani insan valideninle danıştıkta, yani danışığına da önem vermelidir. Sesini onların sesinden yukarı kaldırmamalı. Üzerine bağırmamalı. وَلَا تَقُلْ لَهُمَ اُفِّنْ Allah Teala diyor ki onlara böyle uf böyle demeyin. Yani ses kaldırma icazel değil. O da yani bu ailelere karşı çıkmaktan sayılır. Bu hadiste yani Ömer radıyallahu anh'u günah işleden sahabeye öğretir ki validenlerinden böyle davranarsınsa ve büyük günahlardan çekinersinse cennete gireceksin. Bu hadisten götürülen faydalara geldikte ise bir validen tarikun ilel cennet. Yani ki ana ataya yakışılık etmeyi cennete aparan yoldur. Ana atanın kaygısına kalma insanı cennete götürür. Ve ikinci fayda odur ki ana ata, valideğine karşı çıkmak insanı cehenneme salır. Ve üçüncü fayda odur ki ridallah mevkufun ala ridal ebeveyn. Allah'ın razılığı valideğinin razılığına göredir. Eğer valideğin senden razıysa Allah Teala senden razı olacak. Eğer valideğin senden gezeblidirse Allah Teala seni gezeblenecek. Bunu bu hadis bize görsetir, öğretir ki Allah'ın razılığı valideğinin razılığına dayanır. Buna göre Müslüman mütle çalışmalı ki ananın valideğinin razılığını elde etsin. Sonra diğer faydada diyor ki birül valideyn vacibun ve in zaleme fi umuri dunyaviyye. İki ana valideynlere yakışılık etmek vacibdir. Hatta dünya işlerinde sana zulüm etseler bile. Hukukul valideyn min kebairi zunub. Diyor ki valideynlere karşı çıkmak büyük günahlardandır. Eğer ağlatsan, yani zulmettiğin tarzda ve senin zulmünden ağlayarsa o daha şiddetlidir. Sonra Peygamber sonra diyor ki el kavlu lehuma kavlen leyinen min aqwa asbab duhul cennet. Diyor ki onlarla güzel davranmak
güzel söz söylemek insanın cennete girmesi için büyük sebeptir. Ve Urva radıyallahu anh bu ayeti okuyor. وَاَخْفِدْ لَهُمَا جَنَاحَ الظُّلِّ مِنَ الرَّحْمَةِ. Onların her ikisine rahim ederek merhamet kanadını altına al. Ayetini izah edip demiştir. Onların istediğine mani olma. Yani onlar ne isterse onların istediğine mani olma. Yani bu saydığımız, okuduğumuz hadisler hamısı valideynin hizmetinde, valideyne yaxşılıq etməkde, onlarla mülayim davranmağa dəlalət edir. Və sual çıxır ortaya ki, əgər valideyn deyərsə ki, çünki bu mövzumuza uyğun olduğuna görə bunu sual kimi deyirəm və sonra açıqlayacağım inşallah. Bildiyiniz kimi, biz dedik ki, valideynə itaat etmək lazım hər bir halda, zülüm edərlərsə. Ve eynen dedi ki, eğer seni günaha çağırırlarsa, günah etmeye teşvik ederlerse o zaman itaat edilmir. Çünkü Peygamberimiz hem ayeti zikredildi ve Peygamberimiz sallallahu aleyhi ve sellem hadiste diyor ki ve ta'atı li mahlukun fi ma'siyetil halik. İki Allah'a asi olan işlerde mahluka itaat yoktur. Ve eğer valideyn, yani bu hayatımızda baş verir. Bazen evlat kimlese evlenme isteyen de valideyn koymur. Der ki filan kestsen evlenme. Veyahut da filan kızı al. Veyahut da filan hayat yoldaşını boşa. Böyle bakanda valideyn emrediyor sana. Böyle bir hallarda, hansı hallarda valideyne itaat olunur ve hansı hallarda valideyne itaat olunmur, yani burada bir ne var? Kayda var, üslub var. Bunu bilər isə biz onunla hərəkət edəsək işimiz asan olar. Və bilərik ki, harda nə etmək lazım. Əgər valideyn sənə bu əmr etdiyi şeydə onların mənfəəti üçün olan bir şey əmr edibsə, bu bir məna olaraq qəbul olunur. Əgər valideyn sənə əmr etdiyi şey onların özlərinin mənfəəti üçündürsə, bir məna olaraq yəni qəbul olunur. Əgər yox, sənə aiddir və sənə zərər gəlirsə, o zaman itaət olunur. Misal üçün, valideyn məcbur edir ki, filan kəsi almalısan, filan kəsinə evlənməlisən. Yəni bu zaman sən də istəmirsən evlənməyə. Xoşun gəlmir və yaxud da hər hansı bir uygun değil. Çünkü bunun eğer evlenersen ise bunun fesadı kimin üzerinedir? Kim görür bunun fesadını? Valideyn görür yoksa evlat. Evlat görür. Demek bu halde itaat edemezsin. Çünkü onun fesadı yani valideynin eğer dediği ki itaat valideyne kaydırsa valideynin faydası için meslehati için ise o zaman itaat olur. Eğer yok sənə qayıdırsa və zərər varsa əgər, zərər olmalıdır mütləq, əgər zərər yoxdursa sənə qayıdan hər hansı bir işdə, o zaman itaat edirsən. Amma zərər qayıdırsa sənə o halda, çünki sən onunla evlənəcəksən, bir həftə, bir ay, iki həftə arada boşanma yaranacaq. Bu da zərərdir. Ne deyil mi? Belə bir halda itaat etməyə bilərsən. Və yaxud da valideyn əmr edir ki, hayat yoldaşını boşa. Yani onların dediği, yani ona göre değiller ki onlar özleri hoşlanırlar. Öz istelerine uygun değil. Ama sana göre her şey doğru, düzgündü. Hayat güzeldi. Hiçbir problem yoktu. Sadece onlar öz isteleri için değiller. Böyle halde itaat olunmur. Eğer sana zarar gelirse boşamada uşaqlar başsız kalır, yani sebepsiz yere boşanmış sayılırsan bu halde ne de itaat olun. Yani valideynlere itaat mevzusunda dedi ki eğer onların buyurduğu emir
onların məsləhəti üçün qayıdırsa, o zaman itaat olur. Və yaxud da sənə aiddir, zərər yoxdursa ortada, o zaman itaat olunur. Amma sənə qayıdır və zərər varsa sənin üçün orada, o zaman itaat etməyə bilərsən. Allah-u Teala'dan istəyirəm ki, Allah-u Teala bizi eşidi faydanlardan eləsin. Allah-u Teala bizləri həqiqi valideynlərimizin qayğısına qalan, onların itaətində olanlardan eləsin və bizləri onların vasitəsilə, onların səbəbi ilə cənnəti əldə etməyə nəsib eləsin.